Bax, görürsən ki, yavaş-yavaş gəlir formaya. Əlimə fikir verirsən, ola bilər ki, birincidə alınmasın, ikincidə alınmasın, amma o demək deyil ki, o alınmayacaq. Yəni, elədikcə o sənin əlin yatacaq. Yəni, problem yoxdur. Sən xəmiri masaj eləyirsən. Masaj yox. Formaya sal, yoğur onu. Bax, görürsən, əlimlə onu yığıram. Bax, yavaş-yavaş göstərirəm. Hə, bunları da o deyirəm də, əlimə fikir versən, bunu da çəkirəm. Bununla da çəkirəm ki, formaya gəlsin. Bir daha saxla, Fərdə o. Bax, görürsən, əlimdən formaya gətirirəm. Tez-tez eləyəndə görmürsünüz siz. Ona görə mən yavaş-yavaş eləyirəm ki, görəsiniz. Gördün? Gəldi, o formaya düşdü. Ver mənə, yox, buruqdur. Bax, bir dənə də padnos verin uşaqlar. Adi düz qab olar.